Bugün dünyaya baxışda Milli Keçid Şurasının rəhbəri Liviyada demokratiya qurulmasına çağırıb. ABŞ prezidenti ilə respublikaçı namizədlər arasında debat keçirilib. Angolalı qız kainat gözəli seçildi. Dünyaya baxışda gündəlik xəbərləri sizə təqdim edirik. Amerikanın səsi Washington. Liviyanın keçid hökumətinin rəhbəri Tripoli'de minlərlə adam qarşısına çıxışında sivil və demokratik dövlət qurulmasına çağırıb. Milli Keçid Şurasının sədri Mustafa Əbdülcəlil deyib ki, onun administrasiyası İslam qanunlarına əsaslanan sistem təsis etməyə can atır. Amma istər radikal sağçı, istərsə də radikal solçu ideologiyaları rədd edir. Cəlil üsyançıların Müəmmər Qəzafini Tripoli'dan vurub çıxarmasından sonra ilk dəfə olaraq paytaxta gəlib. O, bu yaxınlara dək Qəzafi tərəfdarlarının nümayiş keçirdikləri meydanda izdiham qarşısında nitq söyləyib. Cəlil Liviyalıları Qəzafi tərəfdarlarına qarşı qisas hücumları həyata keçirməməyə çağırıb. O, xalqa qarşı cinayət törətmiş şəxslərin ədalət məhkəməsində mühakimə olunmasının vacibliyini vurğulayıb. İran prezidenti Mahmud Əhmədnəcad deyib ki, casusluq ittihamı ilə həbsxanaya salınan iki amerikalı yaxın günlərdə azad olunacaq. ABŞ telekanalına müsahibət zamanı cənab Əhmədnəcad, Sean Bauer və Josh Fattalın humanitar məramlar əsasında azad ediləcəklərini bildirib. Bugün İranda NBC telekanalına müsahibə verən prezident Əhmədnəcad müxbir Ənkörriyə bu barədə açıqlama verib. Amerikalılar Bauer Fattal və sonradan azad edilən Sarah Shod 2009-cu ildə İran-İraq sərhədində saxlanılmışlar. Britaniyanın baş naziri David Cameron, Rusiya lideri Dmitri Medvedev ilə siyasi fikir ayrılıqlarını bir kənara qoyaraq multimilyon dollarlıq biznes müqaviləsi imzalayıblar. Cənab Cameronun Moskvaya səfəri son 6 il ərzində Britaniya rəhbərinin bu ölkəyə ilk səfəri idi. Biznes müqaviləsi 340 milyon dollar həcmindədir. Xarici əlaqələr və əməkdaşlıq ofisi məlumat verir ki, müqavilə 500 yeni iş yerinin yaradılmasına və minlərlə başqa iş yerlərinin təmin olunmasına kömək edəcək. Rusiya daxilində hesablamalara görə 600 Britaniya şirkəti artıq bu ölkədə fəaliyyət göstərir. Xarici məsələlər üzrə ofis bildirib ki, Rusiya iqtisadiyyatında artım 4% təşkil edir ki, bu da bütün başqa Avropa ölkələrinin iqtisadiyyatlarından yüksəkdir. 8 respublikaçı namizəd sosial proqramlar, mühacirət və Əfqanistanda müharibə mövzularında debat keçiriblər. Floridada təşkil olunan debatda mühafizəkar seçicilər namizədlərə suallar ünvanlayıblar. Əsasən çay ziyafət tərəfdarlarından ibarət olan iştirakçılar öz suallarını internet vasitəsilə veriblər. Yarışın ön sırasında gedən Rick Perry və Mitt Romney ictimai pensiya sistemi üzərində toxuşublar. Sabiq Massachusetts qubernatoru Romney, Texas qubernatorunu sosial təminat proqramını Ponzi piramidası adlandırdığına görə tənqid edib. Perry özünü müdafiə etməyə çalışıb. Debatın başı iştirakçıları mühafizəkar ideyalardan büdcə xərclərində ixtisarların vacibliyindən danışıblar. Dünya gözəli titulunun qalibi ona verilən tacdan ölkəsi Angolaya yardım yolunda istifadə edəcəyini bildirib. Leyla Lopez deyib ki, hələ gözəllik müsabiqəsinin qalibi olmamışdan əvvəl o ölkəsində yardım işlərində yaxından iştirak edib. O insanlara, imkansız ailələrdən olan uşaqlara və yaşlılara, eləcə də qış xəstələrinə yardım etdiyini bildirib. Angoladan olan 25 yaşlı Leyla Lopez bazar ertəsi Braziliyanın São Paulo şəhərində 88 nəfərin iştirak etdiyi gözəllik müsabiqəsinin qalibi olub. Günün mühüm xəbər və reportajlarını, habelə bloqlarımızı Amerikanın Səsinin web saytında izləməyi unutmayın. Ünvanımız www.amerikanansesi.org-dur. Vaşinqtondan Amerikanın Səsinin televiziya studiyasından mən Əskər Möhsümoğlu sizinlə xudahafizləşirəm. Sağ olun.